Bəlkə də Yasəmin düz elədi. Ha, dilini dartıb kökündən qopardaram ha. İmkan vermərəm, ha bil mənim üzümə tüpürtmüsün ki, sən mənim qızlarımın ikisini də bədbəxt elədin. Nəmanın xətir bilirsin mənim üçün niyə bu qədər əzizdir? Çünki o sizi çox istəyir. Çox sağ ol, Ləman. O Yasəmin gilin qaldığı evdir. Bəli, Sərməz. Sonra da keçdilər içəri. Daha doğrusu Çınar müəllim qapıdan qaçmadı. Keçdilər evə. Sən haradasan, ay yaxşı? Nüsrət müəllim, Veselov Akşinin cəsədi tapıldı. Başınız sağ olsun.